Arkadaşlar, mutlu bir yol yolcusu, kurtuluş yolcusuyam. Yolum kanlı bir yoldur, vurgulu tuzaklı yoldur, vurgulardan geçesiyem. Yollar uzanar durar, önümde boy boylayar, görek kim kimi yorar. Önümde fırtınalar, içimde kurtlar ular. Kurtuluş yolcusuyam, kurtuluş yolcusuyam. Dağlar aşıt vermezse bağrını delesiyem. Sular keçit vermezse içip de geçesiyem. Göyde göy şahit olsun, yerde yer şahit olsun. Karşıma geçen ne varsa ezip de geçesiyem. Uduzmala neyim var, ne utsam kazancımdır. Ölüm dirim oyununda, Ezrail oyundaşım, deli domrul yol yoldaşım. Ölümden bacarasıyam, deliyem deli zır deli, tepeden tırnağa deli. Ben kurtuluş delisiyem, bağırırım deli deli, sazım deli sözüm deli. Ben kurtuluş delisiyem, ben bütünlük delisiyem. Bölük bölük bölünmüş yurdumun bütöv sesiyem. Araz üste birleşen ellerin kovuşağında bütövlük körpüsüyem. Tebriz'den çıkan oham, gerek şovinizmi yakam, faşizmi yandıram yakam. Ay ulduzlu bayrağım, bütöv Azerbaycan'da. Yükselip yellenesiyem, yükselip yellenesiyem. Dağlar aşıt vermezse bağrını delesiyem. Sular geçit vermezse içip de geçesiyem. Göyde göy tanık olsun, yerde yer tanık olsun. Karşıma geçen ne varsa ezip de geçesiyem. Uduzma neyim var, ne utsam kazancımdır. Ölüm dirim oyununda, Ezrail oyundaşım, deli domrul yol yoldaşım. Ölümden bacarasıyam, deliyem deli zır deli, tepeden tırnağa deli. Ben kurtuluş delisiyem. Bağırırım deli deli, sazım deli sözüm deli. Ben kurtuluş delisiyim, ben bütünlük
delisiyim. Ben kurtuluş delisiyim. Ben bütövlük delisiyim. Bəli, əziz və hörmətli izləyicilər, verilişimiz davam edir. Yeni il münasibətilə 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik günü münasibətilə özəl buraxılışımızdır. Araz bəy qonağımızdır. Araz bəy, elə verilişimizin mövzusu ilə bağlı başlayaq. 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik günüdür. Doğrudur. Mən buradan bütün soydaşlarımızı, bütün Dünya Azərbaycanlılarını 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Birliyi günü münasibətilə təbrik edirəm. Bayramınız qutlu olsun, mübarək olsun. Könül birliyimiz, səs birliyimiz, həmrəyliyimiz günü gündən daha da güclənsin. Və inanıram daha da güclənəcəkdir millətimiz. Get-gedə daha da bir-birə Anadolu türkçəsi desə kənətlənəcək, bir-birə yaxınlaşacaqdır. Aşılmaz dağlar aşacaq birlikdə. Buradan özəlliklə də üzümü güneydəki soydaşlarımıza, güneydəki candaşlarımıza, qandaşlarımıza tutaraq onlardan bir istəyim, bir ricam, bir xahişim var. Yer bərk olunca, o Şəhriyarın şeirində də var deyir, öküz öküzdən inciyir. Çox çətindir o mühitdə çalışmaq, çox çətindir. Ancaq bütün çətinliklərə, rəğmən çətinliklərə baxmayaraq birliyinizi hifz edin, birliyinizi qoruyun, bir-birinizə yaxın durun, bir-birinizdən uzaq durmayın. Kimimiz var özümüzdən başqa, kimimiz var bizim? Təbii ixtilaflar olacaq, yol çox çətindir. Bu yolda yürürkən yorulanlar olacaq, fikir ayrılıqları normal da olacaq, düşüncələrimiz dəyişik ola bilər. Bunlar hamısı normaldır. Ancaq o məqsədi düşündüyümüz zaman, hədəfi düşündüyümüz zaman bütün bu balaca şeylər, yəni ayrılıqlar cılız gözükür. Məqsədi düşünək, hədəfi düşünək, hədəfə doğru birlikdə yürüyək. Nə qədər çətin də olsa birliyimizi hifz edək, mühafizə edək, yaxın olaq bir-birimizə. Hər zaman söylürəm, Hacı Bəktaşı Vəri demiş, bir olalım, diri olalım, bir olalım, iri olalım, diri olalım. O gerçəkdən nə varsa bizim birliyimizdədir. Son zamanlar içərdən eşidirik, üzülürük, gerçəkdən üzülürük. İşdə bizlərə çox üzülür, içərdəki bəzi problemlər. Biraz öncə dedim, normaldır bunlar hamısı. Ancaq çalışın, bütün problemləri bir kənara qoyun. 2023 bitmək üzərədir. 2024-də birliyimiz daha da güclü olsun. Və inanıram, elə də olacaqdır. Bir-birinizə yaxınlaşın. Yenə deyirəm, təkrar olmasın. Kimimiz var özümüzdən başqa? Sizdən bir sizi təpədən dırnağa sevən, sizi sevən birisi kimi sizdən ricam odur. Bir olun, bir olun, bir olun. Qoymayın içinizə ayrılıq salsınlar. Və inanıram sizin bu birliyiniz, içərdəki birliyiniz, eşikdəki bəzi o ayrılıqlar varsa onları da birləşdirəcək. Sizin içərdəki güclü şəkildə bir araya gəlməniz, birləşməniz bizim dünyanın hər bir yerindəki, dünyanın bütün dünyada yaşayan Azərbaycanlılarımızı onları da birləşdirəcəkdir, gətirəcəkdir və güclü bir birliyimiz olacaqdır deyə düşünürəm. Gələcək bizimdir. Gələcək bizimdir, gələcək bizimdir. Araz bəy, Güney Azərbaycan hərəkatını yəni izləyirsiniz siz. Yəqin bilirəm ki, uzaqda olsanız da yəni dəqiqliklə izləyirsiniz. Sizcə hansı mərhələdədir, nə qədər gəlişibdir? Yəni, intizarımız bilirəm ki, daha yüksəkdir, amma siz necə dəyərləndirirsiniz? Güney Azərbaycanda olan yəni, bu milli hərəkətin potensialı çox güclüdür. Güclü bir potensial var. Və bu potensiallə, bu enerji ilə inanılmaz işlər görmüyorlar. Ancaq olur, burada təbii düşman da əli boş dayanmayıb. Onlar da öz oyunlarını oynamaqdadırlar. Kimi zamanlar oyuna gəlir dostlarım, bəzi oyunlarımız bilmədən. Dedim, o çətindir, o mühitdə yaşamaq və çalışmaq özəlliklə milli hərəkatçılar üçün çətindir, rahat deyil. Biz indi eşitdən oluşum, araz aşırımızdan, kür topuğumuzdan danışırıq da belə etmək lazımdır, elə eləmək olar. Amma içəridə olanlar
çox çətinliklər çəkirlər. Onlara eşq olsun gerçekten, o çətinliklərə rəğmən, o mühitə rəğmən, o baskılara rəğmən belə gözəl işlər başarmışlar indiyə qədər. Gerçekten hamısının qarşısında baş əyirəm. Ancaq dedim, oyunlar qurulu dəyişik. Özəlliklə də bilirsiniz, ətrafda İran adlanan coğrafyanın ətrafında gedən hadisələr və İran içindəki hadisələr, hər şey onu göstərir ki, İranda böyük bir hadisələr baş verəcək, böyük bir zəlzələ baş verəcəkdi. Və onun üçün də onlar öz oyunlarını qururlar bizə qarşı və bizim də öz oyunumuz olmalıdır. Onların oyununa getməməliyik. Biz də öz oyunumuzu qurmalıyıq. Bu güclü potensiyellə inanılmaz işlər görmüyorlar. Sadəcə yetər ki, birliyimiz olsun. Bir olaq. Mən xırdalıqlara getmək istəmirəm. Üst örtülü demək istəyirəm sadəcə burada. Bu son neçə ayların içində içərdə bəzi hadisələrə işləyir. Gerçəkdən üzülür insan. Və bunların belə olmasını arzu etmirik. Arzumuz odur. Hər bir Azərbaycanlı, yəni özəlliklə eşikdə yaşayan dostlarımızdan danışırıq. Üzülürlər. Hər kəs üzgündür. Amma inanıram bunların hamısını daşıb keçəcək. Bu problemlərin də öhdəsindən gələcəkdir millətimiz. Dedim, məqsədi, hədəfi düşünmək lazımdır. O hədəfə görə balaca problemləri bir kənara qoymaq lazımdır. Oturub danışmaq olar problemlərdən, həll etmək olar. Çözümsüz deyil, həlli imkansız problemlər deyil. Bizim kimsəmiz yoxdur, bizim ayrılmağa haqqımız yoxdur bu yolda. Birgə yürüməliyik, birgə yürüməliyik. Oyuna gəlmədən çiyin-çiyinə, omuz-omuza o məqsədə hədəfə doğru getməmiz, hədəfə vurmamız lazımdır. Və inanırım onu edəcəyik. Onu siz başaracaqsınız. Gerçəkdən başa. Necə edəcəksiniz, onu siz daha yaxşı bilirsiniz. Mən və mənə bənzər insanların bunu et, belə et, el etmə deməyə də haqqımız da yoxdur. Çünki siz orada yaşayırsınız, mühitdən çox gözəl xəbəriniz var. Özünüz yaxşı bilirsiniz, nə edirsiniz. Nə edirsiniz, uğurlar olsun. Biz də var gücümüzdən eşikdə sizin əmrinizdəyik. Sizə nə gərəkirsə, əlimizdən gəlirsə eşit etməyə hazırıq və inanın sizin birliyiniz bizi toparlayacaq, eşitə də toparlayacaq və biz də sizin vurduğunuz nöqtəyə uzaqdan dosta sizlə birləşib biz də aynı nöqtəyə vuracaq. Aramızdakı ayrılıqlar bizi ayıra bilməyəcəkdir. Bunlar müvəqqəti bir şeylərdir və inanıram da ki, bunlar ən qısa zamanda çözülüb gedəcəkdir, qucaqlaşacaqsınız və buna inamım kəsindir ki, bir-birinizi qucaqlayın, bir-birinizdən ayrılmayın, amandır, Şəhriyar demişkən. Gücümüz birlikdədir. Araz bəy, bir Güneyli dostumuzun sorusu var idi sizə. İstəyəm ilə onu verəm. Güneyli dostumuz sizdən sorur ki, bəs traktor timini Araz bəy necə görür, necə dəstəkləyir və mahnılarında necə əks etdirir onu? Traktoru sevməmək olarmı? Traktoru çox sevirəm. Traktor, mən də bir traktorçuyam. Azərbaycan türkü olasan, Azərbaycanlı olasan traktoru sevmək olmaz ki. O bizim, traktor, orada yaşanan, baxıram traktorun oyunlarına, ləzzət alıram. O qədər ləzzət alıram. Oradakı insanların coşkusuna baxıram, həyəcanlanırlar, coşurlar. Orada verilən şüarlara baxınca insanın ürəyi dağa dönür. Nə yaxşı ki, traktorumuz var orada. Traktorumuza eşq olsun, günü-gündən uğurlarınız, daha çox uğurlarınız bol olsun. Və qarşıdan gələn 2024-də də sizə çox böyük uğurlar arzu edirəm. Və uğurlar, uğurlar, uğurlar. Doğru. Verişimiz davam eləyəcəkdir. Araz bəy qonağımızdır. Ancaq Araz bəydən video klipini izləyib qayıdaq müsahibəmiz davam eləyəcək. Oku fırlatmak için gece gökte doğar ay yükselip batmak için gerilir zorlu bir yay oku fırlatmak için gece gökte doğar ay yükselip batmak için Mecnuninler kanını Leyla'ya katmak için cilve yapar sevgili gönül kanatmak için Mecnuninler kanını
Leyla'ya katmak için cilve yapar sevgili, gönül kanatmak için. Kahramanları can verir, kahramanları can verir, yurdu yaşatmak için, yurdu yaşatmak için. Kahramanları can verir, kahramanları can verir, yurdu yaşatmak için, yurdu yaşatmak için. Çeker şiir yaratmak için, dağdan için bağırılır feleğe çatmak için. Şair neden gam çeker şiir yaratmak için, dağdan için bağırılır feleğe çatmak için. Açılır tatlı günler arılar tatmak için, insan büyür bişikte mezarda yatmak için. Açılır tatlı günler arılar tatmak için, insan büyür beşikte mezarda yatmak için. Kahramanları can verir, kahramanları can verir, yurdu yaşatmak için, yurdu yaşatmak için. Kahramanları can verir, kahramanları can verir, yurdu yaşatmak için, yurdu yaşatmak için. Kahramanları can verir, kahramanları can verir, yurdu yaşatmak için, yurdu yaşatmak için. Kahramanları can verir, kahramanları can verir, yurdu yaşatmak için, yurdu yaşatmak için. Bəli, hörmətli izləyicilər, verilişimiz davam eləyir. Araz bəy Elsəs qonağımızdır. Araz bəy, bildiyiniz kimi milli fəallarımız gündən-günə həm çoxalır, amma bununla yanaşı İran rejiminin də yəni baskıları bunların üzərində çoxalır və bildiyiniz kimi tutuqlamalar da çoxdur bu son günlər, son devirlər. Necə düşünürsünüz, milli fəallarımıza millət olaraq necə dəstək verməliyik? Millət olaraq, milli hərəkət olaraq milli fəallarımızın arxasında olmalıyıq. Onların içərdə olması çox üzücü bir olay. Amma nə yazık ki, o rejimdə belə şeylər olur, belə şeylər olmuş və bu rejim bitənə qədər də belə şeylər, belə hadisələr olacaqdır. Ancaq milli hərəkət, hərəkət olaraq tutulan insanlarımıza dəstək, onların ailələrinə dəstək olmaq, ən azından etirazlarımızı bildirmək, bunlar bizim bir borcumuzdur milli hərəkətdə. Milli fəallarımız olan borcumuzdur. Onlar bizim üçün içəridə yatırlar. Bizim problemlərimizdən, bizim dərdlərimizi hayqıraraq onun üçün içəridədirlər. Ona görə onlara dəstək vermək bizim borcumuzdur. Dünyanın harasında olursaq olaq. Ancaq hələ oraya gəlib, bilirsiniz, necə o, baxın, mən demək istəmirəm, gedim, ona haqqım çatmır. Yəni, eşitdən oturam, gedim, belirlə. Amma arzu edərdim, nə gözəl olur. Yəni, dünyanın bir çox yerində də mübarizələr göstərir ki, millət səhnədə olmalıdır. Millət sahib çıxmalıdır. Öz evlatlarına sahib çıxmalıdır. Bir hərəkət, bir siyasi bir hərəkət öz evlatlarına sahib çıxmalıdır. Və nə qədər bu sahib özünü göstərirsə, meydanlarda özünü göstərirsə, etirazını göstərirsə bu haqsızlıqlara qarşı, o qədər ondan çəkinirlər, ondan hesab aparırlar. Doğru danışaq da, əyri oturaq düz danışaq, indiyə qədər bunu edə bilməmiş. Ümumiyyətcə, İrandakı siyasi təşkilatlar bunu doğru düzgün şəkildə ortaya qoya bilməyiblər. Və orada da inanıram ki, insanlarımız yavaş-yavaş, günü-gündən daha da orqanizə olacaqlar. Orqanizasyon əksikliyimiz var. Daha güclü şəkildə orqanizə edib insanlarımıza sahib çıxmalıyıq. Elə bir şəkildə orqanizə etmək lazımdır. Elə bir şəkildə meydana çıxmaq lazımdır. Artıq səndən çəkinsin, sənə yaxınlaşıb, sənin levətlərini tuta bilməsin, içəriyə basa bilməsinlər bunlar. Oraya gedib, oraya ona doğru gedirik. Hələ oraya gəlib çata bilməmişik. Baxın, Bəluçlarda, düzdür orada Bəluçlarda bizim durumumuz dəyişikdir biraz. Onlarda durum daha dəyişikdir. Orada mübarizə daha, bilirsiniz, orada daha dəyişikdir. Və bizdə də olacaq. Qısaca desəm,
çalışın, içerideki insanlarımıza dəstək olun, özəlliklə ailələrinə dəstək olun və bundan sonra evlatlarımızın onları içəridə sahibsiz buraxmayın. Ən azından eşikdən etirazlarınızla onların onlara dəstək olun. Doğru. Araz bəy, siyasi gündəm olaraq Türk dünyası, yəni siyasi gündəmi bir neçə aydır ki, bəlkə də bir neçə ildir ki, zəbt eləyibdir və ona bir nümunə olaraq Türk dövlətləri təşkilatları yarandı. Yəni dünyanın Türk dövlətləri bir araya gəlib və Türk birliyini yarada bildilər və onun əsnasında Türk əlifbasını və Latin əlifbasını yəni mədəni olaraq bir layihə kimi ortaya qoyuldu. Sizcə Güney Azərbaycanın yəni durumu haçansa siz bir sənətkar olaraq yəni bu sualı verirəm. Haçansa Güney Azərbaycanın durumu söz obyekti olacaq mı orada? Bir mövzu obyekti olacaq mı? İnanırım olacaq. Onu keçən ildə Azərbaycan dövlət başçımız dilə gətirdi o görüşlərin birində Dünya Azərbaycanlıların haqlarını, dünyanın dəyişik yerində yaşayan haqlarını çox gözəl şəkildə ifadə elədi, dilə gətirdi. Və inanam bundan sonra daha da gündəmə gələcək. Hər şey bizim özü aktiv olmamızdan asılıdır. Güney Azərbaycanda insanlarımız nə qədər çox aktiv olsa, nə qədər çox organizə edib güclü şəkildə meydanlara çıxıb hayqırsa, öz problemlərindən danışsa, dünyanın hər yerində, həm Türk dövlətlərinin və ya dünyanın bütün dövlətləri, yəni bütün dünya məcbur olacaq da onu qəbulləsin və onun səsinə səs versin. İçərdəki hərəkət qaynamalıdır insanlar, hüsaqlarını tələb edir, meydana olmalıdırlar ki, işdəki başqa təşkilatlar olsun, başqa dövlətlər olsun, artıq o məsələləri görüb bu problemləri dilə gətirsinlər. Olacaq, təbii dediyiniz kimi o məsələlər olacaq, kəsinliklə olacaqdır bunlar. Ancaq yenə də bizim öz aktiv olmamız, aktiv şəkildə meydanlarda olmamız, aktiv şəkildə problemlərdən danışmamız, güneydə fəal olmamız, daha artıq çalışmamız lazımdır ki, səsimizdə səs verənlər də olsunlar. Ancaq olacaq istər-istəməz, bunu deməkdə yarar var. O coğrafiyada bir hadisələr baş verəcəkdir. Bu kəsin belədir, yəni olacaqdır, İranı belə öz başına buraxmayacaqlar. Bu hadisələr baş verdiyində həm milli hərəkət olaraq hazır olmalıyıq, həm də ki, devlətlərimiz də, quzeydə devlətimiz hazır olmalıdır. İranda o zəlzələ baş verirsə, Türkiyədəki devlətimiz və ya Azərbaycan Arazın quzeyindəki devlətimiz orada olası hadisələrə qarşı İndidən artıq planlar olmalıdır, ne etmək lazımdır, oradakı insanlarımıza sabah nələr lazım olacaq, necə yardım edə bilərik və onun da kənarında bütün oradakı prosesləri dünyaya çatdırmaqda bizim üçün yardımcı olacaqlar, onlar hamısı olacaqdır. Ancaq indidən artıq planlar tökülməlidir. Doğru. Qəflətən bir anda sabahların proseslər başladı, İranda proseslər, yəni yaxalanmayaq, yəni gecikməyək. Bir an öncə planlar, inanıram da planlar artıq hər kəs öz planını tökməkdədir. Biz də millət olaraq, həm quzeyli, həm güneyli millət olaraq o günlər üçün indidən planlarımızı tökməliyik. Nə etmək lazım, necə etmək lazımdır, onun üçün də təkrar deyirəm. İçimizdəki ixtilafları bir kənara qoyub, bu yaxın gələcəkdə olan hadisələrə qarşı birləşməliyik ki, o zaman durub nə edərim, nə edəcəyik deməyərim. İndidən artıq planlarımız bəlli olmalıdır. Və inanıram, olacaq, hər şey yaxşı olacaqdır deyə düşünürəm. Hər şey yaxşı olacaq. Bir ozan olaraq bilirəm ki, millətimizə həmçə ümid verirsiniz, enerji verirsiniz. Bu çox yaxşı bir şeydir. Dəyərli izləyicilər, Araz bəydən bir başqa klipi izləyib, qayıdaq verilişimiz davam edəcək. Qaraqaqlanların qalxdı çilədi
Dedem gözün aydın oy, gözün aydın, gözün aydın, gözün aydın. Ceyranlarım Tebriz deyip meledi, ceyranlarım Tebriz deyip meledi. Dedem gözün aydın, oy gözün aydın. Dedem gözün aydın, oy gözün aydın. Bəli, bugün sabah Xudafərin qurulur. Araz Elsəs sizə 31 dekabrda göz aydınlığı verir. Araz bəy, bayaq dünya Türk dövlətlərindən söz düşdü. Sizi başqa Türk dövlətlərindən, yəni hansı dövlətlərdən sizi dinləyirlər və mahnılarınızı dəstək verirlər mahnılarınızı? Türkistandan dinləyənlər, Özbəkistandan dinləyənlər olur. Kırgızistan'dan var, Kazakistan'dan var. O kadar çok değil ama var. Çünkü oralara gidip geldim, orada konsertlerimiz olmuş. Ortasıydı. Hangisi Moğolistan? Kırgızistan'da. Çok severim oraları. Tabiatı da çok güzeldi. İnsanlar da çok güzeldi. Birisi çok sade, çok sade yaşıyorlar. Oraya gidince bizim yaşadığımız bazı bu modern dünyanın kaygıları falanlar orada yoktu. Orada rahatlayır insan. Ve bütün o imkanları varsa dostlarımızın oraya gitmelerini tövsiye ederim. Gidip görsünler. İnsan yeni bir enerji alır. Oranın dağlarından, çaylarından, insanlarına, o at sürülerine bakırsan böyle, o boz evlere, alçıklara bakırsan böyle. Sanki sen aparıplar gidipsen, o yüzyıllar bunlar önceye gidipsen, büyük bir Türk kurultayındasın. Ne bileyim, kımız içirsen orada. Ruhun dinlenir de. Yani bu danıştığım bu havanı, atmosferi seven insanlar için olağanüstü bir yerdi. Herkesin gitmesini, gidebilenler yani tövsiye ederim gitsinler, görsünler. Çok güzel yerlerimiz var Türk dünyasında. Yani Macaristan'da da olur ilde bir defa. Macaristan'da da olur. Ancak Türkistan'ın yerini hiç ne verir. Hiç bambaşka bir yerdi. Böyle. Araz Bey, bizim yani bildiğiniz gibi Doğu Türkistan'da da Uygur Türkleri yani tahminen bize yakın bir günü yaşayırlar. Yani orada da bunlar yani medeniyeti bakımından bağlı bir situasyada yaşayırlar. Bizim güneyde de yani insanlarımız çetinliğiyle milli kimliğini saklayır. Görürsünüz bir uşağına bir sade ad koymak için, Türkçe ad koymak için illerini, aylarını verir ki bir dənə uşağına, öz uşağına belə Türk adı qoysun. Çətinliklə üzləşirlər. Mən belə deyərdim.
bize benzer ikinci bir yanı, bizim yazık günde yaşayan bir ikincisi ben tanımıyorum. Uygurlar bile bizden daha yakışı yaşıyorlar. Bizden daha yakışı. Uygurların çok büyük problemler var Çin'de. Ancak biz azınlık değil İran'da. Biz çoğunluk. Çoğunluk olarak azınlık haklarından bile mehrumuz. İran'ın yarıdan çoku bizik. Milliler idare etmiş bir milletik. Ancak neyimiz var İran'da, neyimiz var? O bizim tabiatımızdı, darmadağın, yeraltı, yerüstü kaynaklarımız darmadağındı, yamalandı gitti. O bizim gölümüzdü. Yüzük kaşı kimi, firuze renginde, yadıma düşür del oran. Urmu gölü gözümüzün kabağında can verdi. Bilerekten kuruttular gölü. Biz ne edirik, ne etmeliyik benim güzel milletim, sevgili milletim, ne etmek lazımdı? Ne demek lazımdı? Her şey değilip, bütün sözler değilip, derdin ne olduğunu bilirik. Buna çare etmemiz lazımdı. Oturup sızlamaktan da, zırlamaktan da bir şey çıkmayacaktı. Ne varsa özümüzde var, içimizde. Bak, her şeyin, bütün sualların cevapları da bellidir. Ne etmek lazımdı? Çok yakışı bilirsin ne etmek lazımdı. Gün gelecek, yakın gelecekte gün gelecek, fırsat verilecektir bize. Millet olarak büyük bir fırsat verilecektir. Bu fırsattan yararlanıp, faydalanıp hakkımıza çatmalıyız. Artık zamanı gelmektedir. O günlere hazır olmalıyız. Bir an önce teşkilatlanmalısınız. Güçlü teşkilatlar. Yani güçlü teşkilatlar. Biraz önce dostaklardan danıştık. Güçlü teşkilatın olursa senin kılına bile toklanmazlar. Güçlü teşkilat olmalıyız. Bizim evlatlarımız içeride yatmamalıdır. Biz cesaret edip bizim evlatlarımızı dostaklara, zindanlara atabilmesinler. Öyle bir teşkilat olmalıdır. O şekilde teşkilatlanmamız lazımdı. İcaze vermeyin. Ne eşikten ne içeriden birliğinizi pozsunlar. Birliğinizi pozanları yok deyin. Çekin atın bir kenara. Ayrılıkları bir kenara koyun. O gün için, o güne çok kalmır diye. Gecikmişik. Ancak her şey de bitmeyip yine de çattırabilirik. Ve inanırım ki çattıracağız. Onun için bütün gücümüzü toplamalıyız bir araya. Yığışmalıyız, bir araya gelmeliyiz. Bütün ihtilafları bir kenara koymalıyız. Yakınlaşmalıyız, mecburuz yakınlaşmak. Hakkımız yoktur birden ayrılmama. Şimdi yine ben dertli değingen olur, ben değinmeye başladım. Ancak yeni yıl kabağı bunları demeye özüme borç bileceğim, vazife bileceğim. Kimseye neyse bir sadece sizden erkiyana değirem. Erkiyana size yüzümü tutmuşam, sizden danışırım. Erkimi satır sizlere. Birbirinden ayrılmaya hakkımız yoktu. Mecbursunuz birbirine yakındırmaya. Gelecek o zaman bizim olacak. Bir olduğumuz zaman gelecek bizimdir. Birliğimiz olmasa geleceğimiz de yoktu. Geleceğimiz kördü. Gelecek bizimdirse yükümüz büyüktü tabii. O yükü taşıyıp çattıracak. Ama birlikte bu yükü ancak birlikte taşıyıp meksede çatabilirik. Ayrılıkta hiçbir meksede çatabilmeyecek. İran sözü, bu İran sözü gene onu demekte fayda var. Orada da bizim için oyunlar kurmaktadılar. İran adında olan, bilirsiniz bu İran adından bir defa arınmak, temizlenmek lazımdı. İran'dan ne gördük? Bakın çok uzağa gitmeye, 100 yıl içinde meşrutiyetten buraya İran'dan, İran adından ne çekmediğimiz kaldı mı? Ağrı gördük, acı gördük dağlası bu İran'da. Artık İran sözünden arınmak lazımdı. Sarılmak lazımdı. Sarılmak tepeden tırnağa yurdumuzu, Azerbaycan'ımızı. Hiç neye yeniden kurmayacağız. Bizde her şey var. Başka milletlerden çok farklıyız. Devletimiz de var. Her şeyin bütün strukturlarımız var. Her şey hazırdır. Bunlar sadece genişlenecektir. El ele vereceğiz. Çatışmayan cihetlerimizi onları da düzelteceğiz. Harada bir eskihliğimiz var, problem var, çetinlik var, müşkül var. Onları da birlikte halledeceğiz. Gelecek bizimdir. Bir olursak. Ve inanılan bir olup ışık aydın geleceğe çatacak. Karaz Bey, ne demek istedim? Buyurun. Bizim folklorumuzda, geçmişimizde de bu vardı. Yani aşığın, ozanın, yanşağın, yani yaşına bakmırlar. Aşık, ozan müharibə elan eləyib, doğrudan da müharibə olub. Heç onun yaşına baxmayıblar ki, mən səndən yaşım çoxdur, mən cəhdiyəm belə şeyi. Sizdən, yəni millətimiz olaraq, yəni çox şeylər gözləyirlər. Sizin mesajınız da mən bilirəm ki, onlara dəyərlidir. Verilişimizin sonuna çatırıq. Sizin son söz olaraq, çox bilirəm ki, ekranlarda görünmürsünüz. Millətimiz də sizin üçün darıxır. Son söz olaraq millətimizə nə deyərdiniz?
Sevgili milletim, siz çok güzel bir yaşama, çok güzel bir hayata layıksınız. Çok güzel bir gerçekten milletimiz var. Siz böyle felakette yaşamaya layık değilsiniz. Ancak her şey özümüze gaidir. Hareket etmesek yine felaket içinde kalacak. Biraz önce söylediğim, yakın gelecekte bir hadiseler baş verecekti o bölgede. O hadiseler baş verdiğinde çalışak liyakatimizi ortaya koyak ve aydınlığa çıkak. Geleceğiniz, geleceğimiz aydınlık olsun. 2023 başa çatmaktadır, 2024 gelmektedir. Karşıdan gelen il uğurlu bir il olsun bütün milletimiz için, bütün yurdumuz için. Uğurlarınız bol olsun, ağrınız, acınız yok olsun, üzünüz gülsün, hayatınız sevgiyle dolsun. Sevgiler sarsın sizi. Geleceğiniz aydın olsun, uzaktan bağrıma basıram, gün o gün olsun sizlerle. O güzel Tebriz'imizde görüşek, Urmu'da görüşek, Erdebil'de görüşek. Gelek yine Hudaferin'de görüşek, Hudaferin'i geçek Bakı'da görüşek. Buradan tekrar gidek, yine Tebriz'de görüşek. Gün o gün olsun ki sizlerle o Araz'ın grağında, Bütövlük bayramında görüşek. Birbirimizi bağrımıza basak. Bir daha 31 Dekabr, Dünya Azerbaycanlıların Hemrelih Günü. Size tebrik deyirəm. Bayramınız kutlu ve mübarek olsun. Çok sağ olun Araz Bey. Sağ olun ki davetimizi kabul ediniz, bu verilişde oldunuz. Değerli izleyiciler, Açıq Yorum verilişini izlediniz. Açıq Yorumun özel bırakılışıydı. Yeni il münasibetiyle 31 dekabr Dünya Azerbaycanlıların Hemrəlik münasibetiyle de bir daha sizi təbrik edirik. Beləliklə verilişimizin sonuna çatırıq. Gələn görüşlerde ki özünüzə yaxşı baxın. Araz'ın suyu yaşıl, keçene yol verer mi? Araz'ın suyu daşır, ötene boy verer mi? Araz üstte nar bağı, ekeni biçeni yok. Çaya bak göz dustağı, eğilip içeni yok. Ağ atlı oğlan çıka, kamçısından kan çıka. Nara bir kılınç vura, yüzümüze dam çıka. Nara bak derilesi, kölgeye serilesi. Nar Araz'dan su içip, ot tutup her gilesi. Keçene yol verer mi? Araz'ın suyu daşır, ötene boy verer mi? Araz üstte yar bağı, saralıdır yarpağı. Oda düşsün odu hasar, üze çıksın nar bağı.
çıxa, qamçısından qan çıxa, nara bir qılınc vura, üzümüzə dan çıxa. Həsrətimin yaşıdır, nara bax gözüm yaşıdır, kirpiyində od bitib, arazın yaddaşıdır. Narın yeyilsin araz, sözün değilsin araz, suyun içilsin araz, körpün geçilsin. Narın yeyilsin araz, sözün değilsin araz, suyun içilsin araz, körpün geçilsin araz, körpün geçilsin araz.